Hər bir insanın üz cizgiləri anasının hamiləlikdə yediklərindən aslıdır. Alimlər qeyd edir ki, zülallı və zəngin qidalar gələcəkdə doğulan uşağın burun və çənəsini genişləndirir. Hamiləlik dövründə nə qədər çox protein qəbul edilərsə, mTOR1 olaraq bilinən genlər bir o qədər aktiv olur. İnsan üzünün əsas görünüşü valideynin genləri ilə müəyyən edilsə də, bəzən bacı-qardaşlar bir-birindən tamamilə fərqlənir. Üstəlik, ən yumurtalı ikizlərin belə bir-birinə bənzəmədiyi faktları var. Bu incə fərqlərin səbəbi Elm adamlarını çaşdırıb, lakin onlar ananın yediklərinin dölə fərqli təsir etdiyini iddia edir. Bu iddianı isbat etmək üçün tədqiqatçılar hamilə siçanlara və balıqlara fərqli qida rasionu verib. Alimlər heyvanların bədənində mTOR siqnalını dəyişdirərək doğulacaq heyvanların fizyoloji xüsusiyyətlərini dəyişdiklərini bildirir. Təcrübəni həyata keçirən elm adamları iddia edir ki, qida rasionu ilə doğulacaq körpənin burnuna, uca boyuna və yaxud da bədən quruluşuna təsir eləmək mümkündür.